Assalamu alaikum. Adı kim? Muzaffer. Kaç yaşdasınız Muzaffer? 13. Muzaffer, sizə şu robototexnika kursumuz yaxdımı? Yaxdı, rəhmət. Nə olar yaxdı sizə şu kursumuzda? Robotları yasaş, robotun için düzüş, həm də sonu qıyınçılıqlar yaxdı. Niçik robotları yasadınız şu vaxta ki? İyi qıyın boldu mu sizə şu robotları yasaşda? Qınadınız mı? Yox. Ya asan boldu mu? Yox, indi üncəlik qıynamaz, indi mən yaşıma doğru gəyəndə. Ləkin bəzi bir qıyınçılıq boladı, əmən ərsə də. Xob, Müzəffər Bey, cəmaqdaşlarınız bilən dostlaşdınız mı? Hava, ülkələrim ola. Həməz, ülkələriniz. Hava. Müzəffər Bey, super qəhrəman bolub qalqanınızı çətəriniz. Bindim, bulunmaq o. Bolub qalqanınızı çətəriniz, məsələn. Dünyanın yaxşı tamamı özgərtəcək olaraqım. Məsələn, texnikəni gücətirir, şəraitini yaxşılaş, təbiətini yaxşılaş, aşılar. Siz nə, gələcəkdəki arzularınız, niyyətləriniz varmı? Var. Niçin niyyətləriniz var? Ulu basam, şu biznesmen olacaq mən, niyə bil saxlısın da? Ümçürəm, robotexnikəni gənç gərək ikən. Hop, ilayım, arzularınızı erişkisiz. Atanəzi tələkləriniz varsa, bim ol, tələsəyiz bələbi. Atanəmə tələklərim, hər daim yaxşı bəbürsünlə, sağ salamat mənə baxdıma. Ulaqamda, süyəncəqi bulqiman. İndi dinçlik, xatır cəmlik olsun, kəsəlçilik yox olsun, dünya bölə həmə sağ olsun. İlahim, tiləklərinizə erişdiniz. Rəhmət. Əsəl sizə rəhmət, oxuşlarınızı rəhmət. Rəhmət.